Əməkdar aktris Aybəniz Haşımovanın blogger qızı Aynişan Quliyevadan xəbər var. Ölkə TV Milli Azadlıqda xəbər verir ki, sosial şəbəkədə fəallığı ilə seçilən Aynişanın etdiyi son paylaşım onun yenidən ailə həyatı qurmağa hazırlaşdığı ilə bağlı iddiaları artırıb. O, gəlinlik xatırladan ağ uzun libasta yeni çəkilən fotolarını paylaşıb. Xatırladaq ki, əməkdar aktrisin qızı ailə həyatı qurduğu fitness müəllimi Kənan adlı şəxsdən ötən ilin dekabrında ayrılıb. Əməkdar aktyor Ednur Kərimov aparıcılığa başlayıb. Ölkə TV axşam azad istinadla xəbər verir ki, aktyor Az TV-də çalışır. O, Xədicə Sənanqızı ilə birlikdə Gün başladı proqramını aparıcılıq edir. Verili həftəyici 5 gün səhər saatlarından yayımlanır. Qeyd etdik ki, Xədicə Sənanqəzə Ötən mövsüm proqramı tək aparırdı.